Şəhid ailələri və müharibə əlillərinin mənzil növbəliyi barədə məlumatların elektron formada təqdim edilməsi məqsədilə yeni elektron xidmət istifadəyə verilib. Bununla da qeydiyyat prosesi elektronlaşıb. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabiliyində olan Sosial Xidmət Agentliyinin İdarə Heyətinin sədri Vüqar Behbudov reala açıqlamasında bildirdi ki, bu həm şəffaflığı artıracaq, həm də vaxt itkisini aradan qaldıracaq. Prosesin daha sürətli həyata keçirilməsi, daha operativ həyata keçirilməsi məqsədilə belə bir elektron sistemin yaradılması zəruri oldu. Elektron sistem Nazirliyi tərəfindən yaradıldı. Vətəndaşlar mənzil növbəliyinə yerli icra hakimiyyət orqanlarında götürülür. Vətəndaş barədə imtiyazlı şəxs barədə hansı ki növbəyə götürülən vətən sistemi alt sistemi işləyəcəklər və artıq agentlik tərəfindən həmin məlumatlar görüləcək və vətəndaşlar dərhal mənzillərlə təmin oluna biləcəklər. Əvvəllər belə idi ki, yerli icra hakimiyyət orqanları vətəndaşları növbəyə götürürdülər. Həmin siyahılar təqdim olunurdu Sosial Xidmətlər Agentliyinə və ondan sonra əgər zərur olarsa vətəndaşlardan əlavə sənədlər istənilirdi. Yəni bu da vaxt içində gətirib çıxardırdı. Bildirildi ki, ilkin mərhələdə şəhid ailələri və qazilər ev növbəsi üçün nəzərdə tutulan sənədləri adiyyatı qurumlardan toplayaraq ərazi üzrə yerli icra hakimiyyəti orqanlarına təqdim etdikdən sonra həmin sənədlər yerindəcə elektron xidmət üzərindən sistemə daxil ediləcək və doğruluğu təsdiqlənəcək. Bu barədə bütün icra hakimiyyətlərinə artıq bu sistem təqdim olunub. Bakı, Sumqayıt, Abşeronda əməkdaşlarına təlimlər keçirilib. Yaxın günlərdə digər yerli icra hakimiyyət orqanlarına da bu sistem barədə təlimlər keçiriləcək. Onların əməkdaşlarına ki, onlar da bu sistemdən istifadə edə bilsinlər. Həmin elektron xidmət üzərindən növbəti mərhələdə mənzillə təmin edilən imtiyazlı şəxslər barədə də məlumatlar daxil ediləcək. Elektron xidmət Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi, Daxili İşlər Nazirliyi və Ədliyyə Nazirliyinin mərkəzləşdirilmiş elektron informasiya bazasına inteqrasiya olunub. Gələcəkdə sistemin İqtisadiyyat Nazirliyi yanında Əmlak Məsələləri Dövlət Xidmətinin elektron informasiya bazası ilə də inteqrasiya olunması nəzərdə tutulur.